Hal-hazırda ovdan gələm, görsən, götür mənim kasıbın olanından. Ovdan gələm, brat. Özdə çox silişkim yorulmuşam da. Kokka var, iç çat. Sonço, qora it qolava. Eşmişəm hərbi xidmətdəsən. Allah sənə canını sağ eləsin. Sağ salamat atanın, ananın. Qoynuna gələsən, sevindirəsən onları. Səni buradan öpürəm. Burada sən hərbistə komandirinə də salam deyirəm, serjantlarına da, rota komandirinə də, starşinənə də. Nə edirsən elə bura, uburq eləmə. Sındım özü, eləyib gəlib burada demə ki, mən uburq eləməm. Eləmə. Kişi zonu odun bu. Sağ ol, Abasqılıya və Abasqılıya.